Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov karantin qaydalarını pozanlara qarşı cərimələnmə və şərti cəzalandırma mərhələsinə start veriləcəyini bildirib. Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov karantin qaydalarını pozanlara qarşı cərimələnmə və sərt cəzalandırma mərhələsinə start veriləcəyini bildirib. İbrahim Məmmədov təəssüf hissi ilə regionlarda koronavirusa qarşı mübarizə tədbirlərində həmrəyliyin müşahidə olunmadığını, məcburiyyət tətbiq edilmədiyindən insanların evlərindən çıxma hallarının müşahidə olunduğunu qeyd edib və dünya təcrübəsi 65 yaşdan yuxarı insanların bu xəstəliyə daha tez yoluxduğunu, bu prosesin arzuolunmaz şəkildə ağrılı sonlandığını göstərdiyini də diqqətə çatdırıb. İbrahim Məmmədov insanların özlərinin fərdi məsuliyyətini dərk etmədiyini, ailələrin isə onlara təzyiq göstərmədiyini vurğulayıb. Hətta qaydaları pozan o qədər çoxdur ki, 745 adam inzibati məsuliyyətə cəlb olunub. Buna baxmayaraq polisə etiraz da var, müqavimətdə. Bizim mentalitetimizə görə böyüklərə hörmət olunur, onlarla sərt danışılmır. Ancaq vəziyyət onu göstərir ki, artıq xəbərdarlıq olunacaq, protokol yazılacaq və dərhal sonra cərimə olunacaq. Polislərə xüsusi planşetlər paylanılıb və ad soyad deyildiyi halda həmin şəxsin məlumat bazası açılır. Hazırda yoluxmanın sürəti getdikcə artır, sağalma sürəti ilə xəstəliyin yayılma sürəti arasında kəskin fərq müşahidə olunur. Artıq biz arzu olunmaz istiqamətə gedirik. Bu sözləri Nazirlər Kabinetinin mətbuat katibi İbrahim Məmmədov açıqlaması zamanı bildirib. Almaniyada azərbaycanlıların məskunlaşdığı qaçqın düşərgəsi karantinə alındı. Halberstadt polis təşkilatından verilən məlumatda Almaniyanın Saksoniya-Anhalt əyalətinin Halberstadt şəhərində sığınacaq almaq üçün ölkəyə gəlmiş 850 nəfərin qaldığı düşərgə karantinə alınıb. 27 yaşlı şəxs düşərgədən Heil şəhərindəki yataqxanaya köçürülən zaman koronavirus testinin müsbət çıxmasından sonra Halberstadt bələdiyyəsi və şəhər səhiyyə təşkilatı 3000 adan ibarət olan və 850 nəfərin qaldığı düşərgəni karantin altına alıb. Səhər polis əməkdaşları bütün giriş çıxışları bağladılar. Daha sonra düşərgə işçiləri xüsusi geyimlər paylanıldı. Az sonra məlum oldu ki, transfer edilən bir nəfərdə koronavirus tapılıb. Bu səbəbdən qaldığımız düşərgə karantinə alınıb. Bu sözləri düşərgədə qalan azərbaycanlılardan biri bildirib. Onun sözlərinə görə qaçqın düşərgəsində ondan başqa daha 18 nəfər azərbaycanlı var. Ümumdünya Səhiyyə Təşkilatı koronavirusa qarşı peyvəndin hazır olacağı vaxtı açıqladı. Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Gabriyesus Cenevrədə keçirilən mətbuat konferansında bugün dünyada yarım milyondan çox təsdiqlənmiş yoluxma hadisəsinin olduğunu, 20 mindən çox insanın öldüyünü, 100 mindən çox insanın isə xəstəlikdən sağaldığını bildirib. Baş direktor xəstəxanalarda xəstələrin müalicəsi üçün terapevtik vasitələrə ehtiyac duyulduğunu, COVID-19 peyvəndini yaratmağın isə təxminən 18 ay çəkəcəyini vurğulayıb. Terapevtik vasitələrin sınaqlarının isə tezliklə İspaniya və Norveçdə başlayacağı bildirilib. Prosesdə isə 45 dövlət iştirak edir. Gabriyesus koronavirusa qarşı yeni dərman hazırlanana qədər fərdləri və ölkələri virusun müalicəsində effektivliyini göstərməmiş terapevtik maddələrdən istifadə etməkdən çəkinməyə çağırıb. Baş direktor sonunda mübarizəyə dəstək fonduna 203 min şəxs və təşkilatlar tərəfindən 180 milyon ABŞ dolları həcmində yardımın daxil olduğunu açıqlayıb. Çin Azərbaycana yardım göstərməyə, eləcə də tibbi müalicə ilə bağlı sıx əlaqə saxlamağa hazır olduğunu bildirdi. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsindən verilən məlumatda Çin Xalq Respublikasının Dövlət Şurasının müşaviri, eyni zamanda Xarici İşlər Naziri Van Yinin Azərbaycan Respublikasının Xarici İşlər Naziri Elmar Məmmədiyarova Telegram ünvanladığı bildirilib. Belə ki, Telegramda Van Yi yeni koronavirus pandemiyası başlayandan bəri Azərbaycan tərəfinin epidemiya ilə mübarizədə Çinə güclü dəstək verdiyini qeyd edib və Çinin dərin minnətdarlığını çatdırıb. Hazırda yeni koronavirus sətəlcəm epidemiyası getdikcə dünya miqyasında yayıldığını və Azərbaycanda təsdiqlənmiş halların artdığını qeyd edən Van Ye, Çin Xalq Respublikasının Xarici İşlər Nazirliyi və şəxsən öz adından Dost Azərbaycan xalqına başsağlığı verib və bütün xəstələrin erkən sağalmasını arzulayıb. Van Ye Çinin öz imkanları daxilində yardım göstərməyə, eləcə də tibbi müalicə ilə bağlı Azərbaycan tərəfi ilə sıx əlaqə saxlamağa hazır olduğunu bildirib. Sonda Xarici İşlər Naziri Azərbaycanın ən qısa müddətdə epidemiyanı aradan qaldıracağına və Çin Azərbaycan münasibətlərində yeni və daha böyük inkişafın başlayacağına inandığını vurğulayıb.
Böyük Britaniya kraliçası 2. Elizabet koronavirusa yoluxdu. Böyük Britaniya kraliçası 2. Elizabetin yeni növ koronavirus testi müsbət çıxıb. Buckingham Sarayı Başnaziri Boris Consonun testinin müsbət çıxdığını təsdiq etdikdən sonra kraliçanın koronavirus testinin müsbət çıxmasının təəccüblü olmadığını və bunun gözlənilən olduğunu bildirib. Belə ki, kraliçanın həftə içi Böyük Britaniyanın Başnaziri Boris Consonla Buckingham Sarayında gerçəkləşən görüşündən sonra virusa yoluxduğu ehtimalı olunur. İndi isə vəziyyətinin stabil olduğu bildirilib. Onda koronavirusun yüngül formaları müşahidə edilir. Kraliça hal-hazırda Windsor Sarayında özünü cəmiyyətdən təcrid edir. Kraliçanın sağlamlığı ilə bağlı xəbərlərin anbani ictimaiyyətlə paylaşılacağı da qeyd olunub. Avropa Parlamenti koronavirusdan ən çox təsirlənən ölkələrə və onların vətəndaşlarına 40 milyard yardım edəcək. Avropa Parlamenti COVID-19 pandemiyasından ən çox təsirlənən ölkələrə və onların vətəndaşlarına yardım üçün 40 milyard dollarlıq təcili yardım paketinin ayrılmasını təsdiq edib. Profilaktik karantindən sonra fövqəladə plenar iclası üçün binaya yalnız Prezident David Sassoli qayıdıb. Parlament üzvləri isə e-mail vasitəsilə səs verib. Koronavirusa cavab investisiya təşəbbüsü adlı yardım paketi insanlara və müəssisələrə böhranın ötəsindən gəlməyə kömək etmə məqsəd daşıyır. Paketə Avropa İttifaqı Həmrəli Fondunun Avropa da ictimai sağlamlıq sahəsindəki fövqəladə hallar da əhatə etməsi daxildir. Avropa Parlamentinin üzvləri hava yolları şirkətlərinin reislərini davam etdirmələri üçün həmin uçuşdakı yerlərin azı 80%-ni doldurmalı olduqlarını tələb edən Avropa İttifaqı qanununun müvəqqəti olaraq qüvvədən düşməsini təsdiqləyib. Onu da qeyd edək ki, artıq dünya üzrə 500 mindən çox insanın COVID-19-a yoluxduğu təsdiqlənib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.